müharibə insan yaranışından üzü bu yana bütün cəmiyyətlərin ən ağır problemi olaraq qalır. Ən qısa müddətli müharibələrin belə gətirdiyi dəhşətlər uzun müddət unudulmur. Onun vurduğu maddi və mənəvi ziyanı bir neçə nəsil ödəməli olur. Əsir və girovların yaşadığı dəhşətli həyat müharibələrin əsil üzünü göstərir. Əsirliyin tarixi müharibələrin tarixi qədər qədimdir. İstər qədim müharibə olsun, istər də müasir. Fərqi yoxdur. Bütün müharibələrin əsirləri eyni taleyi yaşayır. Sadəcə fərq, əsir olduqları yerdə onlara göstərilən münasibətdədir. Azərbaycanın yeni tarixinin mühüm bir hissəsi, Ermənistanın Azərbaycana qarşı apardığı əsassız torpaq iddiaları və bu iddiaları həyata keçirmək üçün onların törətdikləri qanlı cinayətlərdir. Keçən əsrin əvvəlində 1905-7-ci illər, 1915-18-ci illər, 1948-53-cü illər, 1988-ci ildən başlanan o hər dörd mərhələdə ermənilərin bizə qarşı törətdikləri qanlı, anti-insani, vəhşi tədbirləri biz tez unutmuşuq və belə deyək, o humanist ruhumuzdan çıxış eləyərək həmişə bu xalqa bacardığımız yaxşılığı eləmişik. Və dəfələrlə olubdur ki, bizim əlimizə keçən erməni əsirləri ilə, ermənilərin əlinə keçən Azərbaycan əsirləri, onlara qarşı törədilmiş aksiyalarla bağlı real həqiqətlər ortaya çıxanda ermənilər çox pis vəziyyətdə qalırlar. Müxtəlif zamanlarda və məkanlarda ermənilərin törətdiyi soyqırımlar azərbaycanlılar tərəfindən unudulub. Bəlkə də bu unutqanlığa, Azərbaycan mentalitetinə xas olan humanistlik və qonşularla mehriban yaşama prinsipi kömək eləyib. Ermənistan isə həmişə zamanın verdiyi fürsətdən maksimum istifadə eləyib, yenidən öz əməllərini davam etdirir. Ermənilər bütün məqamlarda düşən kimin dərhal öz vəşiliklərini ediblər. İnsan qulağı kəsmək, insan əzalarından insanları məhrum etmək, onlara qarşı qorxuducu və belə deyək, vəhşət gətirici hadisələr törətmək bu xalqın xislətində. Çox təəssüf eləyirəm ki, xristiyan dünyasında hələ də erməni xalqını yaxşı tanımırlar. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının 2017-ci il martın 1-nə olan son məlumatına görə qeydiyyatdan keçən itkin düşmüş şəxslərin sayı 3868 nəfərdir. İndiyə kimi 1437 nəfər əsir və girovluqdan azad edilir. Yüzlərlə insanın taleyindənsə hələ də xəbər yoxdur. Azərbaycanlı əsirlərin bəziləri Ermənistanda öldürülüb, bəzilərinin də daxili orqanları transplantasiya edilərək satılıb. Ermənilərin onlara verdiyi ağır işgəncələrdən sonra onlar azad olunsalar da uzun müddət özlərinə gələ bilmir. Fakt tarixin yaraşığıdır. Bunlar girov düşmüş erməni ailəsi və onların kiçik yaşlı uşaqlarıdır. Bunlarsa 6 nəfər erməni hərbi əsiridir. Onlar bir yerdə, belə demək mümkünsə, əsirli həyatı yaşayırlar. Bizim tolerant ruhumuzun, xarakterimizin göstəricilərindən biri də ondan ibarətdir ki, baxmayaraq ki, 200 ildən artıq bir müddətdə ermənilər bizim başımıza olmazın oyunları açıb, Azərbaycan xalqına qarşı, müsəlman əhalisinə, bölgənin müsəlman əhalisinə qarşı, bölgənin türk əhalisinə qarşı belə vəhşiliklə törədib. Amma biz həmişə ermənilərə sayğı ilə yanaşmışıq. Və bunun nəticəsidir ki, hal-hazırda Azərbaycanda 30 mindən artıq erməni bizim ailələrimizdə yaşayır. Kimlərinsə anasıdır, kimlərinsə xanımıdır, kimlərinsə nənəsidir, kimlərinsə əmisi, dayısıdır, bilirsiniz? Bu, Azərbaycan xalqının tolerant ruhundan, tolerant adət-ənənəsindən, tolerant
belə deyək, xarakterindən irəli məsələdir. Amma təəssüflər olsun ki, ermənilər belə edib. Bəlkə də Azərbaycan dövlətinin siyasəti beynəlxalq təşkilatların tələb elədiyindən daha artıq humanistdir. Ermənilər Azərbaycanda erməni əsir və girovlara həmişə çox humanist yanaşıldığını görüb, bizim əsir və girovlara ağır işgəncələr verməkdə davam edirlər. Amma nə eləmək olar? Biz ermənilər pisliklərindən qalmırsa, biz niyə yaxşılığımızdan qalmalıyıq? Ermənilər vəhşiliklərindən əl çəkmirsə, biz niyə bəşəriyyətin belə deyək, rəğbətini qazanan humanist, tolerant, belə deyək, multikultural dəyərlərimizdən, xarakterimizdən, milli ruhumuzdan imtina eləməliyik. Amma bununla bərabər biz eyni zamanda pragmatik şəkildə ermənilərin törətdiklərini olduğu kimi beynəlxalq aləmə çatdırmaq da bizim milli vəzifəmizdir və bu işin öhdəsindən gəlməyə çalışmalıyıq. Əsir və girovların üzü elə müharibənin üzüdür. Müharibənin alt qatında, astarında gizlənən dəhşətlər bu üzlərdən, sifətlərdən daha aydın görünür. Nə qədər ağır olsa da, gəlin müharibənin üzünə, müharibə əsirlərinin sifətinə diqqətlə baxaq. Bu filmdə mən sizə 3 əsrin taleyindən danışacağım. Onların hər birinin ömür boyu unuda bilməyəcəyi əsirli həyatı var. Erwin Franzen, Almandır. İkinci Dünya Müharibəsi zamanı Sovyet ordusuna əsir düşüb. Əsirli həyatını Azərbaycanda keçirib. Müharibədən sonra azad olunaraq öz vətəninə təhvil verilib. Hal-hazırda Almaniyada yaşayır. Arsen Baqdasaryan, ermənidir. Gizli şəkildə Azərbaycan ordusunun mövqeylərinə keçib, minalar bastıranda əsir götürülüb. Hal-hazırda Azərbaycan həbsxanasında cəza çəkir. Mayıl Məmmədağa oğlu Məmmədov. Azərbaycanlıdır. Ermənilər tərəfindən əsir götürülüb. 9 ay əsirli həyatı yaşayıb. Hal-hazırda Uzar şəhərində yaşayır. İkinci Dünya Müharibəsi vaxtı əsir düşmüş almanların bir hissəsi Mingəçevirdəki xüsusi düşərgədə saxlanılırdı. Minlərlə əsir yeni salınan Mingəçevir şəhərinin tikintisində işlədilirdi. Dünyasını dəyişənlər xüsusi salınmış qəbristanlıqda dəfn olunub. Sağ qalanlar müharibədən sonra öz ölkələrinə təhvil verilib. Aradan uzun illər keçsə də, keçmiş əsirlərin bəziləri azad insan kimi yenidən Azərbaycana gəlib, Mingəçevirdəki bu qəbristanlığı ziyarət eləyir. 10 minə qədər Alman əsiri Mingəçevirdə olub, 45-ci ildə müharibə qutarandan sonra gətirdilər həmin əsirlər bura. Burada bir sıra tikintilərdə onlar iştirak ediblər. 827 nəfəri burada dünyasını dəyişib, burada bir böyük bir qəbristanlıq, Alman qəbristanlığı qoruyub saxlanılır. Demək, 98-ci ildə həmin əsrlərdən Willi Diş adlı bir nəfər və onunla yanaşı Erwin Franzen adlı bir nəfər. İki nəfər də ayrı yoldaşlar gəliblər Mingəçevirə və Mingəçevirə gəldikdə onların olduqları vaxtda gördükləri yerləri təzədən indi necə inkişaf elədiyini şəhərin görüblər və Willi Diş öz xatirə kitablarını yazıb gətirmişdi. Deməli, həmin kitabda onların şəkilləri, burada həyatın dəyişmiş insanların, əsirlikdə olan insanların şəkilləri və onlar haqqında məlumatlar var. Bunlar yazır ki, Mingəçevirdə biz işlədiyimiz vaxtı, deməli, işə gedib gələn vaxtı, Mingəçevirdə olan aydın məsələdir ki, çoxlu kişilər rəhmətə getmişdi, həlak olmuşdu müharibə dövrü və burada qalan qadınlar, qocalar, qızlar, uşaqlar hamısı bizə o qədər mehriban gözlə baxırdılar ki, baxmayaraq ki, biz onların hamısının ailəsində bəzi insanları öldürmüşük, müharibə vaxtı həlak eləmişik. Buna baxmayaraq onların gözündə heç bir qəzəb hissi yox idi və bizə qarşı çox mərhəmətlə yanaşırdılar, mərhəmətli hisslərlə baxırdılar. Biz bilirik ki, dünya xalqları içərisində Azərbaycan xalqı ən multikultural bir xalqdır. Nə qədər belə dünya xalqları içərisində gözəl bir xalq olduğunu biz özümüz sübut edirdik, görürdük, gözlərimizlə görürdük. Erwin Franzen də əsirli həyatını Mingəçevirdə yaşayıb. Müharibədən sonra azad olunaraq Almaniyaya təhvil verilir. O,
bizə əsir düşməyindən və Mingəçevirdəki düşərgiyə necə gətirilməyindən danışdı. Mən müharibə vaxtı sıravi əsgər kimi müxtəlif yerlərdə hərbi xidmət keçmişəm. Yaroslav yaxınlığında döyüş bölgəsində də olmuşam. Daha sonra bizi Çexoslovakiyaya gətirdilər. 1945-ci il mayın 9-unda əsir düşdüm. Həmin ilin dekabr ayında bizi gəh dəmir yolu ilə, gəh də yük maşınları ilə Azərbaycana, Mingəçevirdəki 7444 nömrəli əsir düşərgəsinə gətirdilər. O vaxt Mingəçevirdə bir neçə kiçik ev vardı. Əsirlikdə günləriniz necə keçirdi? Yəqin əsirlik həyatınızdan çox narazı idiniz. Əsirlikdə nə həyat? Səhərdən axşama kimi işləyirdik. İşimiz çox ağır idi. Havalar da çox isti keçirdi. Tropik iqlimə oxşayırdı. Xəstəliyə yolxanlar da çox idi. Siz harada qalırdınız? Hansı işləri görürdünüz? Biz bənd tikirdik. Çox nəhəng bir bənd idi. Tikintisi də çox çətin və mürəkkəb idi. O vaxtlar Kür çayının üstündən böyük körpü də salınırdı. Bizi o körpünün tikintisində də işlədirdilər. Onun hissələrini hazırlayıb sahilə birləşdirirdik. O vaxt texnika demək olar ki, yox idi. Bütün işləri əllərimizlə görürdük. Sonradan ekskavatorlar gətirildi. Ən ağır işləri onlar gördü. Maşınlar da sonradan gəldi. Biz baraqlarda yaşayırdıq. Bu baraqların yarısı yerin altındaydı. Buna yerüstü bunker də demək olardı. Bu baraqların hər birində 60-70 əsir qalırdı. Əsir olmağımıza baxmayaraq, yerli əhali bizimlə insan kimi davranırdı. Nəyəsə ehtiyac olanda, onlar bizdən öz köməyini əsirgəmirdi. Onlardan heç bir narazılığımız yox idi. 1949-cu ilin avqust ayının 8-də məni azad edib, Almaniyaya qaytardılar. O günü heç vaxt unutmaram. Necə oldu ki, siz əsirli həyatından sonra 2001-ci ildə yenidən Azərbaycana gəldiniz? Azərbaycan sizdə hansı təəssüratları yaratdı? Mən qəzetdə təsadüfən Mingəçevirdəki 7444 saylı əsir düşərgəsinin foto şəklini gördüm. Ora gedib o yerləri yenidən görmək istədim. Oğlumla bu haqda danışdım. O, Rafiq adlı Azərbaycanlı bir nəfərlə əlaqə yaratdı. Arzum belə reallaşdı. Biz Bakıya gəldik. Rafiq bizi qarşıladı. Biz onun evində qalırdıq. Növbəti gün o məni oğlumla Mingəçevirə apardı. Mən orada olanda çaşıb qalmışdım. Hər tərəf yaşıllıq idi. İnsanlar da gülərüz və qonaqpərvərdi. Mən tikintisində işlədiyim Mingəçevir su elektrik stansiyasının bəndində də oldum. Heyran oldum. Biz o vaxt təsəvvür eləmirdik ki, burada belə bir böyük süni göl yaranacaq. Mən tikintisində çalışdığım Kür çayının üstündəki körpüdə də oldum. Çox gözəl bir şəhərdir. Əvvəllər bura insanların yaşamadığı boş bir sahi idi. Biz əsir almanların qəbristanlığında olduq. Əsir yoldaşlarımın məzarını ziyarət elədim. Gözlərimə inana bilmirdim. Bu məzarlıq indiyə qədər qorunub saxlanılır. Hər tərəf səliqə sahmanlı idi. Hiss olunurdu ki, burada daima abadlıq işləri aparılır. Mən buna görə Azərbaycana minnətdaram. Aradan uzun illər keçib, amma Ervin bir anla olsa da əsirlik həyatını unuda bilmir. O, indi yaşadığı Koblenz şəhərində müharibədə həlak olmuş almanların xatirəsinə ucaldılmış abidəni tez-tez ziyarət edir. Doğma
Ellə kəndindən keçən çayın sahilində xatirələrə dalır. Mingəçevirdə Kür çayının sahilində yaşadığı əsirli həyatını xatırlayır. Bu qəbristanlıqda abadlıq işləri aparan Əziz Əvəzov ermənilərin işğal elədiyi Ağdam bölgəsindəndir. Onun doğulub boya başa çatdığı kənd işğal olunmuş digər yaşayış məntəqələri kimi hal-hazırda erməni əsirliyindədir. Həmin şəhər və kəndlər, orada olan qəbristanlıqlar tamamilə dağıdılır. Baxmayaraq ki, bizim yerimiz, yurdumuz, torpaqlarımız işğal altındadır. Daha doğrusu qəbristanlıqlarımız da işğal altındadır. Ermənilərin bizim qəbristanlıqlara, evlərimizə, əmlakımıza vurduqları ziyanı biz bilirik, televiziyadan da görürük. Yerlə yesən ediblər, daha doğrusu qəbristanlıqları da, evlərimizi də. Amma ona baxmayaraq biz indi burada biz öz insani keyfiyyətimizi bax bununla göstəririk ki, bax bunu bu şəraitdə saxlayırıq. Əziz, ermənilərin işğalçılıq siyasəti nəticəsində öz doğma kəndindən didərgin düşüb. İndi o bir vaxtlar bizə düşmən olan Alman ordusunun əsir düşmüş hərbiçilərinin qəbristanlığında abadlıq işləri görür. Bu paradoksal hal azərbaycanlıların insani dəyərlərə necə qiymət verdiyinə əyani sübutdur. Dünyanın tarixi müharibələrin tarixidir. Torpağın hər qarışında, hər daşında müharibə izləri var. Qədim Qobustan qayalığındakı bu latın kitabəsində Eramızın 1-ci əsrində Roma İmperiyası qoşunlarının Lysius Maximus adlı sərkərdəsinin bu ərazidən keçdiyi yazılır. Mən sizə Roma İmperiyasının işğalçı qoşunlarının legioneri Maximus haqqında yox, böyük Ermənistan xülyası ilə yaşayan Ermənistanın işğalçı qoşunlarının çavuşu Arsen Baqdasaryandan danışmaq istəyirəm. O, bu tarixi yerdə Qobustan həbsxanasında cəza çəkir. Arsen Baqdasaryandır, ermənidir. Yerevanda xüsusi hərbi kurslarda təlim keçib. Azərbaycan ordusunun müdafiə xəttində minalar bastıranda əsir götürülüb. Hal-hazırda Azərbaycan həbsxanasında cəza çəkir. Mənim adım, soyadım, atamızın adı Baqdasaryan Arsen Edvardovicdir. Mən Azərbaycan Respublikasının Xankəndi şəhərində anadan olmuşam 1994-cü 23 aprel tarixdə. Arsen orta təhsilini başa vurandan bir müddət sonra Yerevan şəhərində xüsusi hərbi kurslarda təlim keçib. Baş çavuş hərbi rütbəsi alaraq Dağlıq Qarabağda hərbi xidmətə göndərilir. Orada 4 ay baş çavuş dərslər keçmişəm. Bu vaxtda gizləmək mənim heç bir şeyim yoxdur. Amerikada gələn Profesional serjantlar da gəlmişdilər bizdə. Onlar da bir həftə bizə dərs veriblər. Sonra bizə sertifikatlar veriblər. Bəs siz gedə bilərsiniz? Dünyanın hər ingilis dili ölkə var. Orada xidmət elə bilərsiniz. Yəni, o deyirlər, mirat vurdu. Vaxt bu yerlərdə qulluq edə bilərsən. Dağım komandirinin müavini kimi xidmətə başlayan Arsen, özündən başqa iki erməni kəşfiyyatçısı ilə birlikdə Azərbaycan ordusunun nəzarət etdiyi mövqeylərdə minalar bastırmağa göndərilib. O, hər ehtimala qarşı mülkü paltar geyinir ki, birdən ələ keçsə, hərbiçi olmadığını iddia eləsin. Və Ohanyan deyir ki, gedin oraya, filan qədər minə qoyun. Filan qədər nədir deyin də, bəs 17 dənə
dedim, onlara gətirdim. Mən də sorlandım belə də gəlsəm. Mən əsgər gördüm, mən dayandım. Bəs nə, nə, nə? Bəs deyim, mən çobanım. Bəs bura nə gəlmişsən? Deyəm, gəldim, siz də yaşayın. Orada istəmirəm, təslim olmağa gəldim. Müəyyən olunub ki, Baqdasaryan cinayətkar birliyin digər üzvləri ilə birlikdə 2014-cü il dekabrın 26-sında qoşunların təmas xəttini gizli keçərək Azərbaycan Silahlı Qüvvələrinin müdafiə mövqelərində özləri ilə götürdükləri 17 ədəd fuqas tipli piyada əleyhinə minalardan 3 ədədini yerləşdirdikdən sonra geri qayıtmaq istəyəndə tutulub. Arsen Baqdasaryan istintaq zamanı törətdiyi cinayətləri könüllü etiraf edib və istintaqa ətraflı məlumat verib. Məhkəmənin hökmü ilə Arsen Baqdasaryana 15 il həbs cəzası verilib. Görəsən, Arsen Baqdasaryan istintaqın gedişindən və məhkəmənin qərarından narazı deyil ki. Mən bilirəm, cinayət törətmişəm. Sonra başa düşdüm ki, mən onların bacilnikiyam, götürməliyəm də. Mən onların gətirmişəm. Yəni onların yerində bu minaları mən gətirmişəm, basılmışam da belə çıxır. Mən heç kim təşəkkürləməyib. Əksinə, hörmətlə danışıblar məndən. Baxmayaraq ki, mən belə cinayət törətmişəm. Orada məhkəmədə olan müəllimlər mən normal insan kimi danışıblar. Arsen Baqdasaryan cinayət törədərkən tutulub və günahı sübuta yetirilərək ona həbs cəzası verilib. Amma Şahbaz və Dilqəm öz ata-baba ocaqlarında işğalçı ermənilər tərəfindən girov götürülüb və saxta məhkəmə qurulub. Şuşa həbsxanasında saxlanılan azərbaycanlı girovlar Dilqəm Əskərova ömürlük, Şahbaz Quliyevə isə 22 il azadlıqdan məhrum edilmə cəzası oxunub. Arsenin bu məsələyə münasibəti də bizim üçün çox maraqlı idi. İndi Ermənistanda olan azərbaycanlı əsirləri, onlar hansı gediblər öz dədə-baba yurdunu ziyarət etməyə. Mən məhkəmə olan prosesi görmüşəm, belə, bax belə, üzünü bağlı, aparma məhkəmə. Budur sizin sualının cavabı, amma siz mənə nə tərəf görürsünüz? Üzünün qarmızı, kamera qabağına çıxıram. Arsen, mən burada cənnətliyəm deyir. Belə çıxır ki, o burada cəza çəkmir. Əsil cəzanı xidmət elədiyi Ermənistan ordusunda çəkirmiş. Onun saxlanıldığı kamerada çoxlu kitablarla yanaşı Azərbaycanın dövlət bayrağı da var. O bu bayrağı kağız və rəngli qələmlərlə özü düzəldib. Kitablardan nəyi öyrəndiyini və bu bayrağa baxanda hansı hissləri keçirdiyini Arsen belə izah elədi. Öyrənməkdən məqsədi budur ki, əgər çıxsam azadlığa, mən heç olmasa evdə oturanda kimsə mənə müraciət edər deyə, bəs Arsen bu sözü kitaydı da yaz, gödəyim kitaya. Onun üçün mənə köyəpür verərlər. Azərbaycanda 30 min erməni. Millətli olan erməni yaşayır, həllisi yaşayır. Özü də 300 nəfər erməni Atsuradda yaşayır. Həndi siz nə deyirsiniz? Mən özüm də Azərbaycan vətəndaşıyam. Niyə? Mənim dövlətim bayağı saxlamaq olmaz. Heç bir əməkdaşdan da icazə soruşmadı. Bu düzəlmək üçün. Çünki mən bilirəm, soruşam da onlar yox deməz. Ona görə də mən demişəm, mənim dövlətim bayrağıdır. Mən niyə düzəlməsin? El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskəlimsən. Anam doğma vətənimsən. Azərbaycan, Azərbaycan. Bəziləri üçün təəccüblü görünsə də, əslində bu belə də olmalıdır. İki qonşu xalq dinç və mehriban yaşamalıdır. Ermənilər, əgər müharibə olmasaydı, sualını özlərinə verib,
Bu sualın müsbət cavabını da elə özləri tapmalıdır. Çünki müharibəni başlayanlar da elə onların özləridir. Amma Ermənistan hakimiyyətinin apardığı işğalçılıq siyasəti bu sualın cavabının hələ ki yüksəkdən eşidilməsinə imkan vermir. Aparılan bu yanlış təbliğatın səhv olduğunu və bir vaxtlar buna inandığını Arsen özü də etiraf edir. Əgər Qarabağ Azərbaycan götürsə, o Azərbaycanların analar, bacılarını zorama eləyəcəklər, tikə-tikə, nə qara işlər var, görəcəklər. Amma indi görürəm də, amma baxıram da. Mən də erməniyəm. Bu mənim bir şey, bir, heç olmasa bir dənə şilə vursan da. Bəs niyə vurmurlar? Can prezident deyir ki, biz istəmirik heç bir erməni analarının gözünün yaş olsun. Qarabağda yaşayan əhalisinin hamısı orada olan ermənilər Azərbaycan vətəndaşlarıdır. Bu il Can prezident İslam Həməli ili elan edilib. Keçən il multikulturalizm ili olub. Artıq 2 ildən çoxdur Arsen həbsxanada cəza çəkir. Onun səhhəti və fiziki durumu ilə maraqlandıq. Hər hansı şikayətinin olub-olmadığını öyrənməyə çalışdıq. Qırmızı xat cəmiyyətinin əməkdaşlarının vasitəsi ilə öz ailəsi ilə mütəmadi əlaqə saxlayan Arsenə, həm də doğmalarına müraciət eləyib öz ürək sözlərini deməsi üçün əlavə şərait də yaratdı. Onlar mənim üçün narahat olmasın, mənim heç bir problem yoxdur, sağlamlığımla bağlı heç bir problem yoxdur, heç bir narazılığım yoxdur. Mən də çox şad olaram ki, tezliklə bu Qarabağda olan söz-söhbət qutarsa, inşallah mənim də vaxtı gələndə çıxaram, gedərəm, öz yerim, yurdumda yaşayaram. Mən buradan böyük qardaşımın övvəli dünyaya gəlib, onun münasibətlə təbrik edəmək istəyirəm. O, xoşbaxt oğlan olsun, bizim kimi də yaşamasın. Mən saxlama şəraitinə çox razıyam. Əməkdaşlarla məndən belə səmimi desəm, belə desəm, dost kimi yaraşırlar. Mən nə müraciət edirəm? Çətin də olsa həll edir. Orada əsgərlərə verilən yeməklə, burada sən həbsxanada olan yeməyin arasında fərqlər. Fərq nədir? Burada, belə desəm, rəşqa işiniz. Söhbətimizin sonunda Arsen Baqdasaryan Azərbaycan xalqına üz tutub öz ürək sözlərini bildirdi. Bu sözlərin nə qədər səmimi olub-olmadığını zaman özü göstərəcək. Azərbaycan xalqından üzr istəyirəm. Mən törədilən həm cinayətlərimə, həm səhvlərimə görə. Əgər bağışlamaq bacarırsın, sınırlar qoy, bağışlasın. Tam səmimi deyirəm. Arsenin bu sözləri dilə gətirməsi üçün biz tərəfdən hər hansı təşəbbüs və yaxud təzyiq olmayıb. Mayıl Məmmədağa oğlu Məmmədov 1971-ci il martın 10-unda Göyçay rayonunda anadan olub. Burada boya başa çatan Mayıl 1989-cu ildə Sovet ordusunda həqiqi hərbi xidmətə yollanıb. 1991-ci ildə yenidən vətənə qayıdıb. Bir müddət Göyçayı rayonunda qaldıqdan sonra ermənilərin Azərbaycan torpaqlarını işğal etməsinə dözməyib, könüllü olaraq cəbhəyə yollanıb. Döyüş yolum mən Ağdərə rayonundan başladı. Ağdərə, ondan sonra Çıldıran, Ağdərənin bütün kətlərində də demək olar ki, iştirak elədim 92-ci ilin
qızğın döyüşdə girdi. 92-ci ilin oktyabrın. Oktyabrın 1-ci günü mənə şəhid düşdü. Sıldıran kəndi deyirlər. Sıldıran kəndində erməni tərəfdən atılan qırat raketi gəldi düşdü mənim qəşərim. Bizdən evin girəli düşdü. Bizdən irəli gedən 4 nəfər 4-ündə para-para elədi. Mənim əllərimdən başımdan. Bu, elə bir ki, ayağım altına torpaq qalxdı, mən atdım, gəldim diskomunikta, dala. Bir daha əldim ki, tankın üstündə bağlayıblar əllərindən, ayağımdan mənə apardılar Martuni. Martuni'dan başladı mənə zulüm, onda zulüm verir. Həmin gün Mayıl Məmmədovun 9 aylıq əsirli həyatı başladı. Bu təkcə əsirli həyatının yox, həm də ömrünün ən əzablı günlərinin başlanğıcı idi. Ermənilər bu 9 ayda ona insanlığa yad olan bütün işgəncələri veriblər. Əsirliyin ilk günü bir əsgər kimi torpaqlarımızı qoruyurdum dediyinə görə ona torpaq da yedizdiriblər. Dedi ki, nədən ötəri gəlmişəm bura? Deyim, torpaqdan ötəri. Günün dibindən torpağı belə əlində yumruladı, ağzımı açdı, torpağı mənə ağzıma ki, yibu sizin torpağınız. Sonra bir-iki dənə təpik vurdu mənə. Təzədən dedi ki, götürək var. Onun üstündə qeyri-insani təcrübələr aparan ermənilər hətta onun damarına kerasin də vurublar. Göy daşla qaçışdırılıb gətirib, məhrul idi. Vurdular qoluma, mən qolumun iyindən bildim ki, bu nəsə kerasin idi, yoxsa salyarka idi, nə idisə vurmuşlar qoluma. Elə bir ki, mineral su içəndə adam, elə bir ki, gəyərən kimi olanda ağzından məsələn içdiyisi, suyunu iyi gələn kimi, ağzından mənə salyarka damı gələdi. Onun əsirli həyatı nə qədər dəhşətlidirsə, amma başqa əsirlərə baxanda bəlkə də şükürlüydü. Çünki o aldığı işgəncələrdən sağlamlığını itirirdi. Amma başqa əsirlər onun gözü qabağında həyatlarını itirirdi. Vaqif adında oğlan var idi, Gədəbəydən yaralı gətirdilər onu. Elə ki, kamerada mən olan otağa tulladılar. Mən olan otaqda da bunların odunu var. Oradan məsələn gəlir qapını açıb, bir qucaq odunu yığıram, aparıb plan peçinin yanına qoyuram. Tezən yenə qətər tullayırlar mənə soğuk otağa. Bugün gətirdilər, tulladılar mənim yanıma. Gördüm ki, bunun qarnında əski var. Buradan qan damcılıyır. Mənim əlim açıqdı, bunun əli arxaya bağlıdır belə. Tel ilə bura qatlayıblar. Tel yoxdur. Tel kəsib girib ətin içinə. Erməni bağırsağını basıb qala əski, bir dənə latka da deyərlər, köynək kimi şey basıb bura ki, qarnın bağırsaqları çıxıb dökülməsin filan. Bunu başlayıb ki, ilə sırıq ip deyirlər, nədir? Ondan belə-belə arasından əti çıxır, yəni parça çıxır. Deyirəm ki, mən səhəb edən yaxşılıq edəcəm. Qolunu telda demirəm bura, onu boşaldacam, əlu çağırtma içindən, bu ətin içindən çağırdım, yaranın içindən. Yara da demirəm, kəsib ət girib, şişib, şeyləyib, tel görəmir. Deyir ki, elə, daldan belə bir yavaşca boşaltdım ki, yara sıxmasın, sümüyə ucaya çatıb tel. Bir ev boşaltdım, gəldim, çıxdım odunların üstündə, mürgülədim belə, oturmuşdum. Bir də gördüm ki, bir dənə belə ağaç dəyirdi başıma, ayıldım odunlar dağılı, gördüm 3-4 dənə erməni qapını açıb girib, həmən bu Vaqif əllərini sarılıb, qoyub başının altına yatıb. Vuran kimi bunu təpiklə qarnına, bağırsağı çıxdı, töküldü belə qarnına, qışqırır, yerdə bağırsağı, əlim belə tutub qışqırır, deyir ki, o axışdı mənim əlimi, mənim üçün daha ağrı-ağrı, deyir, mən onu qınamdım, canım, dərdindən dedi. Gözümü qamanda parlamı başını kəsdilər çöldə, koridorda. Başını getdilər, tullarla mənim yanıma, bədənin kalotusun içində yandırdılar. O atası gəlmiş göçər yanına. Nə bilim, danışırıb mənə canlandı. Savadında uşaqları gördüm. Əhək qan pişən yerə keçəndə nazar belə itələmə qoyurdu. Düşən kimi də yoxa çıxırdı. Şul olurdu, neçəsini elə öldürdülər. Qızlarımız var idi orada çoxlu. Xocalıdan bir dənə qızı gözümün qabağında başının saçından uzun saçı var. Bir də o yaşı olardı, 14, 15, bax belə yaşı olardı. Bağladılar patologa, əqlərindən, bu mən deyirəmi, xamıdır.
hamutla ayağımı bağladılar yere. Sonra saçından bağladılar tros kimi rolika. Qəbri belə atdılar, kızım bak buradan belə başı qopdu. Kapallığa çıxdı. O gözümün qabağında idi. Anca Xocalıdan idi. Mənzibil atmağa deyilə çağırdılar. Çağırdığımda gördüm ki, qabrı zibil tökəndi. Gördüm zibil qabrında üç tane uşaq. Neydi var, balacaq, qundaqdır. Sonra gördüm ki, onlar geldi, maşın yandı, zil maşını. Bortun saldılar aşağı, bortun salındı aşağı. Gördüm ki, bu uşaqların meydin yavayım. Belə götürüb atanda gördüm, üst üstə yığdılar. Maşın dalını qaldırıb, boşaldırdı, quyuya üstündə ötürdü. Tabi bilinmirdi kim kim deyil. Maylın bədənində sındırılmamış bir sümüyü, zədə almamış daxili bir orqanı qalmayıb. Onun əsirli həyatının ən dramatik və unudulmaz anısa sinəsinə xaç formasında dağ basılması olub. Polisa çağırdılar, uzatdılar yerə. Tonqal orada idi, mən burada uzatdılar. Polisa bağladılar əlimi, yerə muxladılar şeyini, belə remin kimi keçirdi. Ayaqlarımı da, bir də bel, buramdan belindən bastılar aşağı. Sonra qoydular tonqala. Tonqala qoyub, damatı düzdürlər əsirləri. Ki, baxın, sizə şaşırıb pişirəcəyik. Qıpqırmızı idi. O gələndə mənim üzümü tüküb, düzüşdə ağzıma girdi. Yaxınına gətirəndə siliyib. Elə qıpqırmızı idi. Kəlbətimlə qoydu sinəmə. Dedim, mən elə belə qoydu. Qoyan kimi, onu qaldırdı, yaxın qoydu mənim sinəmin üstünə, xaçın üstünə. Xaç o qədər istəyirdi ki, onun ayağının altında xaç alışdı. İnsanın əti yağlı olur deyəni, üstünə deyən kimi başladı alışmaya. Alışan kimi, mən elə bir ki, söylədim, ürəyən bir. Ayıldım, ayılanda bıçağını gördüm belə. Altından getirib qaldırıb, götürdü, səsasasaq. Ondan sonra qan açıldı buramla. Götürüb tulladı, verdi anısını. Biz evimizə gələnə kimi qoymadılar sağalma. Təpiyinə vururlardı, soyurlardı, üç gündən keçirdim. Üzü qaysaq rəngim vurub təpiyini qopardılar. Qan mənim buramda yığılıb, elə ki, kitelin burasında yığılırdı, qurt düşürdü qan. Çörəyin kün hissəsin. Verirlərdi, özü də əlimi arxaya bağlayıb. Kameranın içine atırlardı. Qaranda kamerada mən sürünə-sürünə tapırdım onu. Əlim yox ki, geyim götürəm. Qarnımın üstündə sinəm yarağı, ona görə edirlər ki, mən sinəm yerə dəyəsin mən, soğuyursun özü, da yaram, təzdən açılsın. Elə bir kraşka vurmuşam yerə. Mən öz qanım hələ o yerdə dururdu. O kameranı mən belə sürünmüşəm, çörəyə axtarmaqdan dolayı. Mayıl Məmmədovun 24 il əvvəl erməni əsirliyindən qayıtdığı ilk günlərdir. Əsirlikdən qayıdanda onu, hətta öz doğmaları da tanıya bilmirdi. Açdı o. Ayağa dur görüm. Onu necə basdılar oralı dağın? Onu izah elə. Kəlbətimlə tutub qoydular bura, sonra ayağının üstündən basdı. Bu başındakı o zərbi yara yeri nədir? Bıçağına kəsib. Alnımı da bıçağına kəsib, sonra köz basıblar. Beşdən o düğmətli basıblar. Sonra qulağımın dalını kəsiblar. Sigarayı... Qoluma sigaret basınlar, sonra qolum burdan sınırlar, bir ev.
Çəkiliş qrupumuz Göyçayda Mayılın doğulub boya başa çatdığı ata ocağında bu gecə vaxtı onun əsirli həyatına bir işıq saldı. Aydın oldu ki, aradan uzun illər keçsə də o əsirli həyatının qaranlığından hələ də çıxa bilmir. Gecələr yuxuya gedib sakitləşə də bilmir. Yatmağa da qorxur. Yuxuda həmin işgəncələri bir daha yaşayacağından qorxur. Oradan gələnin, əsirdən gələnin hələ də indiyə kimi saat 4-də yatıram. Yatamdan. Bir gecənin içində 20 dəfə mən yuxudan durdum. Ayrılam, otururam, dururam, gəzirəm. Bütün yuxum, pastayını qorxu içində olmuşam. Kamera açılıb, giriblər, döyüblər. Yatdığım, elə möcülədiyim yerdə doğum günə qırıb qəpil oyadıblar. O qədər adamlar öldürüblər yanımda, o qədər ölən olub, acından, gözüm olmayıb, ürəyə partlayıb ölənlər olub. Zulüm verirlərdi. Bəlkə də Mayılın 9 aylıq əsirlik həyatı rəmzi məna daşıyır. O, 9 aydan sonra ikinci dəfə həyata və Azərbaycana qayıtdı. Bu ağır əsirlik həyatını Mayıl kimi yüzlərlə Azərbaycanlı əsir də yaşayıb. Bu təkcə Mayılın yox, həm də bütün insanların, bəşəriyyətin faciəsidir. Bu, həm də erməni terroruna, erməni zorakılığına yox deməyin vaxtının çoxdan çatdığını göstərir. Onlar müharibə qurbanlarıdır. Amma yaşadıkları bu faciəli taleyin müəllifləri onlar özləri deyil. Müəlliflər bu ədalətsiz müharibələrin müəllifləridir. Ervinin yaşadığı evdə divardan əsirlik həyatından yadigar kimi iri bir lövhə asılıb. Bu, həmin vaxtları əks etdirən Mingəçevirdəki əsir düşərgəsinin şəklidir. Qəbristanlıqda çox fikirli olan Mayıla bəlkə də bu qərib məzarlar erməni əsirliyində həyatını itirən azərbaycanlıları da xatırladır. Çox maraqlıdır. Sinəsinə xaç formasında dağ basılmış Mayıl bu qəbristanlıqdakı xaçı görəndə hansı hissləri keçirir? Mən xaça nifrətim yoxdur. Mən qəbristanlığa girəndə birinci mənə gözümə sataşan o xaç oldu. Ona görə ki, o mənim sinəmdə var. Mənim heç bir dövlətin dinindən nifrətim yoxdur. Xaça da nifrətim yoxdur. Burası onun mənim sinəmə vuran, o bizim torpaqlarımızı işğal edən o Erməniyədir. Kim mənim sinəmə Arsen, Ermənistanın başladığı ədalətsiz müharibənin əsri olduğunu indi başa düşür. Gün o gün olsun ki, qutarsın dava, dağılsın buludlar, açılsın hava, alınsın düşməndən intiqam qisas, torpaq nəfəs alıb, dincəlsin biraz, sevinsin gönüldən ürəkdən ağrı, bir də təpdənməsin vətənin bağrı, sağalsın yaralar, axmasın qanlar, sevinsin insanlar, gülsün insanlar. Filmin sonudur, amma müharibənin yox, müharibənin sonu, bu ədalətsiz müharibələri başlayanların sonundan başlayır. Bu həqiqəti bölgədə müharibə ocağı yaradan Ermənistan rəhbərliyi də başa düşməlidir. Hələ ki, gec deyil.